Axşam gözəl ballar, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısız gözəl ballar. Gözəl ballar, bugünkü dərsimiz 3-cü sinif riyaziyyat dərsliyindən çox bucaqlığın perimetri. Gəlin görə bu perimetri nədir, nə anlayışdır, nə mənaya gəlir, ondan tanış olaq. İlk öncə onu qeyd edim ki, uşaqlar məsələsi üçün. Tamam ki, sizin eviniz var. Deyəlim, bu düz bucaqlı formadadır. Evin sahəsi deyək ki. Uşaqlar. Bax, sizin evinizin kənarlarını mən məsələsi üçün usta gəlibdi, kənarını daşla və yaxud da məftillə nə qədər olduğunu tapmaq istəyir, deyəlim ki. Siz nə edəcəksiniz? Bunun üçün nə etmək lazımdır? Yəni, uzunluğunu tapmaq üçün nə etmək lazımdır? Hər birinin eninin uzunluğunu ölçəcəksiniz. Məsələn, kvadratın deyəlim ki, A uzunluğunda endi, B uzunluğudur. Biz də nə demişdik? Demişdik ki, düz bucaqların qarşı tərəfləri bir-birinə nədir? Bərabərdir. Əgər bura B isə aşağıda B olacaq. Mən perimetri tapmaq üçün nə edəcəm? Dörd tərəfini toplayacağam. Yəni, A üstə gəl B, üstə gəl A, üstə gəl B. Düzdür mü? Buradan nə alınacaq? Neçə A var? 2 dənə A var, 2 dənə də B var. Görürsünüz mü? Deməli, bunlarda ortaq vuruq nədir? 2-dir. Mən əgər bu 2-ni mörtəzə xaricinə çıxarsam, nə olacaq? 2 vuraq, A üstə gəl, B. Uşaqlar, perimetr düsturu yazarkən, baxın, burada düzü sizə düstur şəklində verilməyibdir. Sadəcə 4 bir tərəfində toplayıbdır. Amma siz bunu gələcəkdə, keçəndə inşallah bu cür düsturdan istifadə edəcəksiniz. 2 vuraq, A üstə gəl, B düsturundan. B düsturundan istifadə edəcəyik. Yəni, bu düstur hardan çıxdı? Bax, ilk öncə izah elədim. A üstə gəl, B üstə gəl, A üstə gəl, B. Və mən bunun, deməli, neçə dənə A oldu? 2 dənə A oldu, onu yazdım, qeyd etdim. Neçə dənə B oldu? 2 dənə də B oldu, onu da qeyd etdim. 2 A üstə gəl, B. Ortaq vuruq nə idi? 2-nin özü idi burada. Ortaq vuruğu mörtəzə xaricinə çıxartdım. 2 vurulsun. Mörtəzə daxilində yazdım. A üstə gəl B. Bax, A ilə B-ni toplayıram. Onsuz da A ilə B-də aşağıda da var. 2-yə, onun üçün 2-yə vururam. Əgər mən bunu rəqəmlərlə yazası olsam, gəlin mən sizə indi bir dənə həmin özümdən məsələsi üçün, bu düsturu ispat etmək üçün, doğruluğunu ispat etmək üçün bir düz bucaqlı çəkirəm sizin üçün. Və o düz bucaqlıya rəqəmlər verirəm. Bura 4 olsun, bura 6 olsun. Əgər bura 6-sı, aşağıda 6 olacaq. Əgər bura 4-sə, deməli bu tərəfdə 4 olacaq. İndi mən bunun, deyəlim ki, perimetrini hesablayıram. Nəyə edəcəm? 4-ün üstə 6 gələcəm, üstünə 4 gələcəm, üstünə də 6 gələcəm. Və 4-dən 6-ın toplamında 10, 4-dən 6-ın toplamında 10, ikisi birlikdə 20. Bu, bizim kitabda verilən qaydadır. Həqiqətən də, yəni görürük ki, bu cür şəkildə hesablanır. Yaxşı, mən bunu düstur şəklində, məsələn, 2 dənə 4-üm var, 2 dənə də 6-ım var. 2 dənə 4-üm nə edir? 8, 2 dənə 6-ım nə edir? 12. 8-dən 12-ni toplasam nə edir? 20. Görsün, yenə eyni cavaba gəldi. Mörtəzə xaricinə 2-ni çıxarsam, 4-dən 6-ını toplasam, bax, mənim düsturuma əsasən, P bərabərdir. 2 vurulsun, A üstə gəl, B çox asanlıqla, rahatla hesablaya biləcəm. 4-ün üstə 6 gəlində 10, 2 dəfə də 10-um 20. Baxın, biri var, 4 tərəfi birlikdə bu şəkildə toplamaq, biri var asan qayda ilə həll etmək. Daha sonra kvadrata aid bir nümunə deyim məsələsi üçün. Bir kvadrat götürək. Fərz edib kvadratdır. Kvadrat formalı bir, deyəlim ki, aha, bir evdir, bir məkandır, kvadrat formalıdır. Kvadratda nə demişik? 4 tərəf bir-birinə nədir? Bərabər. Yəni, 4 tərəf də A-dır. Əgər siz bunu yazmalı, perimetrin hesablamalı olsanız, A üstə gəl A, üstə gəl A, üstə gəl A. Biri var, bu şəkildə hesablayasınız. Biri var, sadəcə aşağıda P-nin düsturunu yazacaqsınız. 4 dənə A. 4 vuraq A. Çünki 4 tərəfdə bir-birinə bərabərdir axı. Məsələn, siz deyəlim ki, A-nın yerinə 5 versəydiniz, demə, hər tərəf 5 olacaqdır. Düzdür mü? Mən indi P düsturuna rahat. Biri var 5, üstə gəl 5 yazım bu şəkildə. Tapım 20. Bir də var ki, mən yazıram 4 vuraq 5.
Vurma ilə tez rahat cavabı tapdım. İndisi bu rəqəmlər məsələn balaca olanda tapmaq asandır, amma rəqəmlər böyük olanda, yəni bizim köməyimizdə təbii ki vurma gələcək. Sonra üç bucağa keçək. Deyəlim ki üç bucaq. Bu bərabər tərəflidir deyəlim ki. Bərabər tərəfli üç bucaqdır. Bura A'dır, bura da A'dır, bura da A'dır. Yəni P bərabərdir. A üstəgəl A, üstəgəl A. P bərabərdir nəyə? 3 A'ya. 3 dənə A'dır. Yox, əgər 3 bucağım deyəlim ki, yanları bərabər olsaydı. Deyəlim ki, baxın, bura A idisə, bura da. Yanları bərabər, iki tərəfi eynidir. Burası başqa cürdür, B'dir. O zaman nə eləyəcəkdim? P bərabərdir A üstəgəl A, üstəgəl B şəklində yazacaqdım. Əgər düsur şəklində yazsam 2A üstəgəl B yazaram. Müxtəlif tərəfli olsa deyəlim ki 3 bucaqlar. Deyəlim ki bura A, bura B, bura C. Heç onda 3 tərəf müxtəlif olduğu üçün sadəcə toplayacaqdım. Mən burada rəqəmləri yazmıram. Deməli, ABC yazıram. Artıq kitabınızda rəqəmlər verilib. Mən də rəqəmlər verə bilərəm. Sadəcə olaraq mən düstur şəklində yazmağa çalışıram ki, siz bunu daha dərindən başa düşəsiniz. Üç bucaqlıya bax. Burada məsələsi üçün bu üç bucağa fikir verin. Yanları bərabərdirsə, deməli, bax bu tərəfdə, burada dörddürsə, deməli bu tərəfdə dörd olacaq. Görürsünüz mü? Məsələn, bu üç bucağa fikir verin. Bu üç bucaq bərabər tərəfli üç bucaq. Bura 5-dirsə, deməli burada üç tərəfdə nə olacaq? 5 olacaq. Kvadrata baxın. Kvadratın dörd tərəfi bərabərsə, bura 3-dirsə, burada 3 olacaq, burada 3 olacaq. Daha sonra düz bucaqlıya baxın. Biz demişdik qarşı tərəflər bir-birinə bərabərdir. Əgər bura 4-dirsə, burada 4 olacaq. Əgər bura 6-dirsə, burada 6 olacaq. Görürsünüz, bu müxtəlif üç bucaqlıya aiddir. Bir də dörd bucaqlıya aid. Gəlin bir dənə də çəkim. Deməli, bir deyək ki, dörd bucaqlının dörd tərəfi də müxtəlifdir. Bir dənə dörd bucaqlıdır. Görürsünüz, dörd tərəfi var. Görün, belə alınma. Bir dəqiqə. Eyb yox. Biz özümüz yazarıq. Bir dənə fiqur çəkdik deyəlim ki belə. Bu tərəfindən deyəlim ki 3 verdim. Bura 2 verdim. Bura 5 verdim. Bura 6. Bunu hesablayarak nə edəcəm? 4 tərəfdə müxtəlifdir. Görsünüz ölçülər müxtəlifdirsə hamısını toplayacağım. Perimetr uzunluq deməkdir. Yəni ki, ümumi, bax bu ucu nöqtədən tutmuş, bax bu ucu nöqtədən gedirəm, elə bir metrəni götürmüşəm, ölçürəm. Buranı ölçdüm, sonra buranı ölçdüm, sonra buranı ölçdüm, daha sonra da buranı ölçdüm. Yəni perimetr dörd tərəfin cəmi deməkdir, uzunluq deməkdir. Nə deməkdir perimetr? Uzunluq deməkdir. İzahlarımız indi bu qədər. İndi isə gəlin keçək. Deməli, tapşırıqlar üzərində həll edək. Tapşırıq 1. Deməli, deyir şəkildə hansı fiqurlar verilmişdir? Hər bir fiqurun perimetrini tapın. Birinci şəklim nədir? Gördüyünüz kimi kvadratdır. Kvadratın düsturu nə idi? Ya A-nı 4 dənə üst üstə gələcəkdim. Və yaxud da 4 vuraq A yazaram. İndi mən o rəqəmləri qoysam, yəni 7 üstə gəl 7, üstə gəl 7, üstə gəl 7. Və yaxud da 4-ü 7-yə vuraram. Eləyər nə? 28. İkinci şəkilə baxaq. İkinci şəkildə nədir? Düz bucaqlı.
Aha, düz bucaqlıdan nədir? Perimetri düsturu nə idi? A üstəgəl B. Üstəgəl A, üstəgəl B. Bu şəkildə idi, düzdürmü? 2 dənə A var idi, 2 dənə də B var idi. Və bu düsturdan nəticə olaraq biz nə çıxardırdıq? 2 vurulsun A üstəgəl B. Necə biz rəqəmləri qoyaq yerinə, hesablayaq. 3 üstəgəl 7, üstəgəl 3, üstəgəl 7. Nə deməkdir? 2 vurulsun 3, üstə gəlsin 2 vurulsun 7. Ortaq vuruq 2 idi, düzdür mü? Baxın, 3 ilə 7-ni toplayaram. Nə edər? 10, onu da 2-yə vursam. Onu da 2-yə vursam 20. Deməli, bunun da perimetri nə oldu? 20. Yəni siz bu şəkildə hesablaya verə bilərsiniz. Kitabınızda sadəcə onsuz bu cür şəkildə verilibdir. Amma mən sizə gələcəkdə keçəcəyiniz və yaxud da əgər müəlliməniz indidən keçirsə bu şəkildə hesablama yollarını da öyrədirəm. Yəni 5-ci sinifdə artıq siz bu cür şəkildə hesablayacaqsınız. Konkret düsturlarla. Keçək indi 3-cüyə. Göz 3-cüdə 3 bucaq var, amma 3 tərəfdə nədir? Bərabərdir. Bərabər tərəfli 3 bucaq. Bərabər tərəfli 3 bucaq. Deməli, P bərabərdir A üstəgəl A üstəgəl A bərabərdir 3 A-ya. İndi mən P bərabərdir. P perimetr mənasındadır. Deməli, məndə A-nın yerinə nədir? 4 üstəgəl 4 üstəgəl 4-dür. 3 vuraq 4 bərabərdir 12. Keçək növbətinə 4-cüsünə. Bərabər yanlı. Üç bucaq. Deməli, P bərabərdir. A, iki tərəfi eynidir. İki tərəfdə A götürüm. Üçüncü tərəfi B. 2 A var. Üstə gəl B. Keçək indi. Rəqəmləri qoyaq yerinə. 5. Üstə gəl 5. Üstə gəl 3. Bərabərdir. 2 vurulsun 5, üstə gəl 3. 2-dən 5-im 10, üstə 3 gələndə 13. Bu şəkildə yazırıq. Keçək növbəti fiqura. Tapşırığa, tapşırıq 2. Deməli, tapşırıq 2-də nə deyir? İstəyir bunun perimetrini tapaq. Yəni, burada görürsünüz, bir başqa cür fiqurdur. L hərfinə oxşuyur. Siz nə edəcəksiniz bunun perimetrini taparkən? Bu birincisi olsun. Bu tərəfin uzunluğu nədir? 5. Sonra üstə gəl 1, 3. Nə qədər rəqəm görürsünüz? Bu tərəf 5, sonra 1, daha sonra 3, sonra 4. 4-ü gəldim. Sonra üstünə 2-ni gəldim. Və sonda 5-i gəlirəm. Və bunları toplayıram. 5 ilə 5-i toplasam 10. 3 ilə 4-ü toplasam 7. 7 ilə üstünə 1, 2 gələndə 10. 10 ilə 10-u toplasam cavab edir 20. Cəld hesabladıq. Aha, sonra bu biri fiqura qayıdaq. Trapesiyadır bu. İstəyir bunun. Hesablayaq. Məsələn, 4 üstə gəl 5, üstə gəl 5, üstə gəl 6. Və bunu 2 dənə 2 dənə 5 kimi də götürə bilərik. 2 vurulsun 5 kimi də götürə bilərik. 10, 4-ün 6 da 10. Elədi cavabım nə? 20. Bu qədər sadə. Keçək növbətinə. Tapşırıq 3. Deyir ki, bütün tərəflərinin tərəfləri bərabər olan 5 bucaqlı bir tərəfin uzunluğu 12 cm. 5 bucaqlının perimetri neçə cm-dir? Bir dənə 5 bucaqlı çəkək. Deyəm, 5 bucaqlıdır. Bir tərəfi deyir ki, bu 5 bucaqlının bir tərəfi 12 santimetrdir.
Eğer bura 12 ise burada 12 olacak. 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 Şimdi siz bunun perimetrini hesaplayarken 12 üste gel 12 üste gel 12 üste gel 12 üste gel 12. Belə hesablamaq belə deyək de biraz vaxt aparır. Ben bunu 5 tane 12 yaza bilərəm de. 5 tane 12 vurak şeklinde yazdım da. Niye bunu topluyum? Özümü əziyyət verirəm. Vurmayla daha rahat tapa bilərəm de. 2 tane 5'im 10. 5 defa 1'im 5. 10'un üstüne de gələndə 60 edəcək. Yani rahat bunu tapa bilərəm. Bir de 12'in son 2 24. 24'ün son 2 36. 36'ın son 2 48. 48'in son 2 60. Bu şekilde hesablamaqdansa 5 vurak A yaza bilərəm. Konkret olarak bunu düstur şeklinde yazsam 5 tane A. 5 tarafı var. 5 tarafı da eynidirsə 5 vurak A düsturundan istifadə edirəm. Geçek tapışırıq 4'e. Tapışırıq 4. Baxaq. Uzunluğu 11 cm ve eni uzunluğundan 5 cm küçük olan düzbucaklının perimetri neçə cm? Uzunluq var. Baxın, gəlin bir dənə düzbucaqlı çəkək. Deməli, düz bucaqlamın uzunluğu, bax bu uzunluqdur 11, uzun olan hissəsi uzundur, qısa olan tərəf isə endir. Eni isə 5 cm kiçikdir, bax bundan ha, yəni, bax buraları adlandıra bilərik. A, bura B. İndi mən A'nı tapmaq istəyirəmsə, A bərabərdir. 11'dən çıxacağım nəyi? 5'i, deyir ki, en uzunluqdan 5 cm kiçikdir. Yəni tapdım nəyi? A 6'ymış. Deməli burada 6'ymış. Burada 11. Aha. Mənim düsturum var idi. Yəni əgər hesablasam A üstə gəl B. Üstə gəl A. Üstə gəl B. Buradan nə düsturu çıxartmışdıq sonunda? 2 vurulsun A üstə gəl B. Qısa konkret bu düsturu bilsəz əla olar. Bax bu düstur çox önəmlidir. Gətirəm yerinə qoyuram. Yəni 2 vuraq. Mürtəzəmi açıram. A'm nə oldu? 6. B'm nə oldu? 11. 6'nın 11'i toplayacağım. 17. 2 dəfə 17 34. Əgər siz bunu yoxlamaq istəsəz bu cür şəkildə edə bilərsiniz. Kitabda verilən qaydadan deyirəm. Yəni 4 tərəfi toplayacaqsınız. 11 üstə gəl 6, üstə gəl 11, üstə gəl 6. Və bunları toplayıb axırda yenə də 34 cavabı alacaqsınız. Ama sizə məsləhət görərdim ki, elə bu düsturu əzbərləsəz, heç bu qədər hesablama olsa da ehtiyac qalmaz. Hə, gözəl ballar. Düşünürəm ki, sizə bu video faydalı oldu. Əgər faydalı olduğunu düşünürsünüzsə, videomuzu like etməyi və kanalımıza abunə olmağı unutmayın, gözəl ballar. Siz belə deyək də, ən azı like etməyinizdən, fikir bildirməyinizdən mənə motivasiya olur. Mən də digər videoları çəkirəm. Yəni görürəm ki, həqiqətən sizə faydalı olur. Düzdür, rəylərdə hamıya cavab verə bilmirəm. Səbəb də odur ki, hədsiz dərəcədə çox video var və videonun altında hədsiz dərəcədə rəy gəlir. Mən sadəcə ürək atıram sizlərə hər birinizə ki, yəni hər birinizin mesajını görürəm və diqqətə alıram. Öncədən hər birinizə təşəkkür edirəm. Gözəl ballar, bugünlük dərsimiz bu qədər. Hələlik əziz ballar.